Amerika Birləşmiş Ştatları prezidenti Joe Baydenin 1915-ci il hadisələrini Erməni soyqırımı adlandırması təəssüf doğursa da, bunun heç bir hüquqi əsası yoxdur. Tarixi saxtalaşdırmaq cəhdilə Birləşmiş Ştatlar sadəcə öz nüfuzunu xəlal gətirir. Bunu millət vəkili Cavid Osmanov reallığı açıqlamasında bildirdi. Onun sözlərinə görə Baydenin bu addımı Ermənlilərin tərəfində olduğunu göstərmir. Əksinə, bu Ermənistanın ziyanına, Türkiyənin isə müstəqil siyasətini həzm edə bilməməsinə yönəlib. Qondarma Erməni qırımın məsələsində elayermənlərin özündən istifadə edərək Türkiyəyə qarşı bir uğursuz təxrik cəhdidir. Türkiyə əlbəttə ki bu gün öz milli maraqlarına uyğun müstəqil siyasət yuritməyini bəzi qərb dairələri, o cümlədən AB həzm edə bilmir. Türkiyənin artan nüfuzu, gücü, qüdrəti Təsir dairəsinin coğrafiyasının genişləndirilməsi məhz bu dövlətlərin bu ıı, ürəyincə deyil. Eyni zamanda açıq şəkildə görsənir ki, Joe Bidenin açıqlamasında heç də Ermənistan dövlətinin və yaxud erməni xalqının taleyi onları maraqlandırmır. Əlbəttə ki, belə açıqlamalar bu kövrək sülhə də böyük bir təhdiddir. Ermənistanda revanşist qüvvələrə də hər hansısa bir formada stimul verməkdən ibarətdir. Düşünürəm ki, bu açıqlamadan sonra ən çox zərər çəkən belə Ermənistan özü olacaq ki, kommunikasiya xəttlərinin açılması ərəfəsində olan və bəlkə də Türkiyə ilə Ermənistan arasında sərhədlər açılacaq idi. Bunun qarşısını da elə Joe Biden dünənki tarixi saxtalaşdıraraq açıqlaması ilə qarşısını almış oldu. Tarixçi Cəbi Behramov isə hesab edir ki, Birləşmiş Dövlətlər prezidentinin soyqırım ifadəsini dilə gətirməsi onun tarixdən xəbərsiz olduğunu göstərir. Çünki tarix araşdırılsa, ortaya başqa faktlar çıxacaq. Nə hüquqi əsası var, nə tarixi əsası var, nə dəyilmə əsası var. Bilirsiniz bu, bu yalana. Əgər bu böyük dövlətin başçısı imza atırsa, bu dövlətdən siz nə gözləyəcəksiniz? Uzağa getməyin. Baxın, 30 il biz çox səbrlə gözlədik. Bizə qarşı böyük haqsızlıq edilmişdir və bunların müdafiə etdiyi həmin bu Ermənin natsistləri tərəfindən 15-ci il cinayətini bunlar özləri törədiblər. Bu Şotlandiyadan missionar gəlir ki, həqiqətənmi bu demək soyqırım törədilir? Bu missioneri e, ingilislər İstanbuldan Şərqanadroriyə gəlməyə qoymurdular. Bir səhər gəlir çıxır və gedir Erməni kəndlərinə, baxır ki, cəsədlər orda-burda. Deyir axı Necə olur ki, siz də sağсыз, bunlar da öldürülüb. Bilirsiniz, məsələn, adına ibarət öldürülən türklərin cəsədlərini bunlar gətirib qoyublar ki, bunlar bizim nümayəndələrimizdir. Türklər bizi qırıb sizə biz göstərməyisiyik ki, baxın, görün türklər bizə nə hansı cəzanı verirlər. Onda mən sizə deyim ki, həmin o şərqənada yaşayan əhəlin kökü əslən Azərbaycanlı halətdir. Bilirsinizmi? Ərzurumdan tutdu getdi çıxdı dirmişə qədər bilirsiniz bu elə-belə deyil. Biz bir millət içi dövlətik. Yəni törədilən cinayət bizə qarşıdır. O da qeyd olundu ki, Baydenin Ermənlilərin qondarma soyqırımını tanıması revanşist qüvvələri ayağa qaldırır. Bu regionda yeni bir konfiqurasiyanın formalaşdığı bir dövrdə Birləşmiş Ştatların öz imicinə zərər vurmaqdan başqa bir şey deyil.